Açıldırın. Salam uşaqlarım. Salam uşaqlar. Bugünkü testimiz də 2-ci sinif testindəndir. Artıq sonuncu testimizdir. Ümid edirəm ki, öncəki testlərə baxıb rahatlıqla işləmisiniz. Testləri yaxınlaşdırıram. Hər zaman dediyim kimi, özünüz sərbəst olaraq videonu dayandırıb işləyin. Daha sonra mənim cavablarımla uyğunlaşdırın. Çox rahat testdir. Asanlıqla edə biləcəyiniz testdir. Aha. 1-ci testimizə baxaq. Shoulders. Shoulders biz keçmişdik ki, çeyn deməkdir ikinci şəkildə. Neck, yəni boyun. 3-cü şəkildə knee, yəni dizdən şəklini görürsüz. Biz də shoulders, yəni çeyn istədiyinə görə biz bir işarə edirik. 2-ci testə baxırıq. Arm. Arm biz bilirik ki, qol deməkdir. 1-ci şəkildə hand, əl. 2-ci şəkildə foot, ayaq. 3-cü şəkildə biz arm, qol görürük. 3-cü testə baxırıq. Toe. Biz bilirik ki, toe ayaq barmağı deməkdir. 1-ci şəkildə finger, əl barmağı. 3-cü şəkildə biz leg qıç görürük. Eyni zamanda foot ayaq formasını deyə bilərik, amma uzun göründüyünə görə qıç kimi götürəlik, amma ayaq barmağı 2-ci şəkildədir. 4-cü testə baxılır. Colors of the bird, purple. Qışu deyir bənövşəyi rəngləyib rəng bizə quş 3-cü şəkildə gördüyümüzə görə 3-ü işarə elirik. 5-ci testə baxırıq. Monkey. Biz görə 2-ci şəkildə pony, 3-cü şəkildə giraf və 1-ci şəkildə monkey, yəni meymun şəklini görürük. Keçək digər testlərə. 6-cı testə baxırıq. Cubes, yəni kubları bizdən soruşur. Kublarda biz 2-ci şəkildə görürük. A toy, yəni oyuncaq. Oyuncaq biz görürük ki, 1-ci şəkildə ruler, xətt keç Ə 3-cü şəkildə pencil case, daha doğrusu burada çantadır, bag. Qələm qabığıya toxudur, amma çantadır, bag. 2-ci şəkildə toys, yəni oyuncaqları görürük biz. 8-ə baxırıq, game. Game oyun deməkdir uşaqlar. Biz 2-ci şəkildə violin, yəni skripka görürük, 3-cü şəkildə toy, oyuncaq görürük. Yalnız demino gördüyümüz oyun bu oyun sayılır. 9-cu testə baxırıq. 9-cu testdə 2-ci şəkildə biz futbol görürük. 3-cü şəkildə biz digər idman növünü görürük, amma 1-ci şəkildə biz şahmatı görürük. Bizdən şahmat istəyir uşaqlar. Çiz şahmat demək olduğuna görə biz biri götürürük. 10-cu testə baxırıq. Pony. E, pony biz e, deyir ki, pony qəhvəyi rəngli pony, yəni rəngləmək lazımdır. Biz də görürük ki, 1-ci şəkildə pencil case, 2-ci şəkildə a e, ball, yəni top, 3-cü şəkildə biz ponini gördük. Yəni belə uşaqlar çox asandı idi. Yəni çox rahat. Əminəm ki, hər biriniz rahatlıqla eləmişsiz. İzah ehtiyac olmadan asanlıqla bacarmısınız, əminəm buna. Amma yenə də cavabları yoxlayın, sizə daha rahat olsun deyənəm. Bir daha təkrərləyim. 1-ci testə cavabımız 1, 2-ci testə 3, 2-ci testə 3, 3-cü testə 2, 4-cü testə 3, 5-ci testə 1, 6-cı testə 2, 7-ci testə 2, 8-ci testə 1. 9-cu səsdə 1, 10-cu səsdə 3-cü şəkildə işarələyirik. Çox rahat idi, əminəm ki, sualınız yoxdur. Hər hansı bir sualınız, çətinliyiniz yaranarsa, rəy bildirməyi unutmayın. See you next lessons. Nəbətdə də görüşənədək.